Durmuşdu o qızlar ki Hüseynin qabağında Cam əldə var idi hamısı susaraq Qoymuşdu biri barmağını gül dodağında Yəni baba ol halilə mi bunu səvəşimdən Bir söz danışa bilməyəm axərə təşimdən Əbi Əbdillah gördü balalar yan eylar İmam idi gərək balaları hali eləyə Gəzdirdi dilin tez dodağı üstə o sərlər Qızlar quruyan dil dodağı gördü imamin Saçlarında da hamı gizlətdi sücamin İntimas edua Salma dedilər bizlər çox müşkülə getmə Səbr eylə baba bir sudan ötürü belə getmə Öl söhdə təyəmmümlə bizi dəfn elə Əs-səlamu ələl Hüseyn Və ələ Əliyyəmdən Hüseyn Və ələ Əliyyəmdən Hüseyn İkamızın da şahidi Namaza da az qalıyor ki Bir cümlə bu reçin Baba başdan atam mərəm Öyrəşmişəm bu cəqüə sənsin yatan mərəm Ay baba